Salam hörmətli izləyicilər, Biznes Platformanız ARB24-ün efirində gün ərzində proqramını izləyirsiniz. Bugünkü proqramımız hər zaman olduğu kimi gün ərzində qlobal iqtisadiyyatda baş vermiş önəmli hadisələr və bu hadisələr fonunda birjalarda, istər fond birjaları, istər əmtə birjalarındakı dinamikanı təhlil edəcəyik. Eyni zamanda iqtisadi proseslərin siyasi aspektlərini də təhlil edəcəyik. Və biz hər zaman bu kimi məsələləri ITN studiyamızın qonaqları ilə müzakirə edirik. Bugünkü qonağımız Səfiz Ümənimdir. Xoş gördük sizi. Xoş gördük. Mən ilk sualı və bilavasitə o məsələ ilə daxil olmaq istərdim ki, qlobal iqtisadiyyatda müşahidə olunan bu qeyri-müəyyənliklər əhəmiyyətli dərəcədə bazarlara təsir göstərir. Xüsusilə də maliyyə bazarlarına təsir göstərir. Və qeyri-müəyyənliklər isə artıq uzun müddətdir ki, bəlli bir istiqamətlərdə status quo-nu saxlayır. Bunlar ticarət münaqişəsidir, Avropa Birliyindəki dezinteqrasiya təmayülləridir və eyni zamanda bu iki önəmli məsələdən qaynaqlanan yüksələn iqtisadiyyatların və inkişaf etməkdə olan iqtisadiyyatlardakı iqtisadi daralmalardır. Ümumiyyətlə, belə götürsək, 2008-ci ildən sonraki periodda, son 2 il götürsək, bir növ bir iqtisadi daralma müşahidə olunur və əksər beyin mərkəzləri və tədqiqatçılar, eləcə də iqtisadçılar belə bir qənaətdən çıxış edirlər ki, 2020-ci ildə yeni negativ kontekstdə gözləntilər var. Amma bir qrup da proseslərin bəlli çərçivədə inkişaf etdiyini və düzdür, tam da yüksəliş trendinə çıxmamasını nəzərə alaraq bir bəlli bir status quo-nun saxlandığı qənaətindədir. Öyrənmək istərdim ki, ümumiyyətlə, Birləşmiş Ştatlar Çin arasındakı son günlər sözü gedən ticarət anlaşması ilə bağlı münasibətiniz nədən ibarətdir və ümumiyyətlə, bununla bağlı qərarlar və informasiyalar bazarlara hansı kontekstdə təsir göstərir? Bəli, qeyd etdiyiniz kimi, qlobal dünyada, qlobal bazarlarda qeyri-müəyyənliklər müəyyən qədər davam edir və bu qeyri-müəyyənliklərin əsas oyunçuları, belə deyək, ABŞ, Çin və Avropa Birliyi kimi görə bilərik onları. Bəli, ticarət müharibələri, ticarət mübahisələri, belə deyək, bu qeyri-müəyyənliklərin əsas səbəblərindən biri kimi görə bilərik. Və bu proses indi müəyyən qədər yavaş-yavaş müsbət istiqamətdə davam edir. Düzdür, bu səhər Trumpın yenə bir fikir bildirdiyi danışıqların bu birinci faza anlaşmasının 2020-ci il seçkilərindən sonraya saxlamaq istədiyi xəbərləri ortaya çıxdı və bu yenə bazarlara mənfi təsir etdi. Ümumiyyətlə, maliyyə bazarları bu siyasi, iqtisadi məsələlər qarşı çox həssasdır. Çünki belə deyək, şirkətlərin gəlirlərini, dolayısıyla səhm qiymətlərini, qiymətlərinə təsir edən faktorların çoxu qlobal iqtisadiyyatdadır. Yəni, iqtisadiyyat bir-birinə inteqrasiya vəziyyətindədir. Mütləq bunlar bir-birinə təsir edir. Daha sonra bu fikrin başqa bir mənada deyildi. Trumpın razılığa gələ biləcəyi haqqında fikirlər ortaya çıxdı və bazarlar belə deyə, biraz özünə gəldi, biraz düzəldi. Ümumiyyətlə, gözləmək olar ki, bu məsələdə müəyyən qədər razılığa gəlinəcək. Faza bir anlaşması üzrə artıq razılıq əldə olunmaq üzrə dekabrın 15-nə qədər bir razılaşmaya gəlmək düşünülür. Burada təbii ki, müəyyən şərtlər var. Çinin ABŞ-dan hansı kənd təsərrüfatı mallarını alacağı, hansı tariflərin qaldırılacağı və s. məsələlər müzakirə olunur. Onu gözləyib görəcəyik ki, bu iki əsas oyunçu hansı şərtlərdə necə razılığa gəlib. Amma fərqli ekspertlər qeyd edirlər ki, artıq bazarlar bu məsələdəki dəyişikliyə və yaxud da ki, hər hansı bir yeni informasiya o qədər də çevik reaksiya vermirlər. Çünki uzun müddətdir ki, verilən bəyanatlar özünü doğrultmadığı üçün və yaxud da ki, proseslər askıya alındığı üçün bazarlardakı dinamikada buna adekvat olur və nəticə itibarilə proqnozlar özünü doğrultmur. Amma bütün halarda siz də qeyd edirsiniz ki, olduqca önəmli bir situasiyadır və bazarlar da artıq nəinki məhz bu münaqişədən qaynaqlanan məsələlər, ümumiyyətlə, istənilən iqtisadi, siyasi, təbii ki, regional və qlobal mahiyyət kəsb edən məsələlərə həssas şəkildə reaksiya verirlər. Elə Birləşmiş Ştatlardan söz düşmüşkən, Birləşmiş Ştatların
federal ehtiyatlar sistemi yaxın günlərdə açıqlamada açıqlama ilə çıxış edəcəklər və Birləşmiş Ştatların monetar siyasətinin əsas konturlarını cəmiyyətə, xüsusilə də iqtisadi cəmiyyə açıqlayacaqlar. Burada da ciddi bir fikir ayrılığı mövcuddur. Çünki bilirsiniz ki, uzun müddətdir ki, Birləşmiş Ştatlar administrasiyası ilə, xüsusilə də Donald Trump ilə Federal Ehtiyatlar Sistemi rəhbəri Jerome Powell arasında münaqişə var, əgər buna münaqişə demək mümkündürsə. Və bir tərəf faiz endiriminə getməni şiddətli şəkildə dəstəkləyir, digər tərəf isə Amerikan iqtisadiyyatının hələ o situasiyada olmadığını və bir xeyli müddət cari vəziyyətdə saxlanması qənaətindədir. Amma son 2-3 toplantıya biz diqqət yetirsək, görərik ki, baxmayaraq ki, Birləşmiş Ştatların iqtisadiyyatı ilə bağlı pozitiv fikirdə olan Jerome Powell müəyyən mənada faiz endiriminə də gedir. Amma qarşıdakı açıqlamalarla bağlı əsas ehtimallar olduğu kimi qalmanı, faiz dərəcəsinin olduğu kimi saxlanılmasını və faiz dəhlizinin sabit saxlanılması qənaətindədir. Siz bunu necə dəyərləndirirsiniz? Ümumiyyətlə, bu proses bu məcrədə inkişaf etməsinin səbəbləri nədir? Yəni, nələr təsir göstərir ki, belə bəyanatlar gündəmdə müzakirə olunsun? Bəli, Federal Ehtiyatlar Sisteminin o FOMC dediyimiz Federal Açıq Bazarlar Komitəsi 11 dekabrda bir iclası gözlənilir. Bütün analistlər də bu iclasda sistemin, Federal Ehtiyatlar Sisteminin həmin komitənin faizlə əlaqədar alacağı qərarı gözləyir. Bu, ümumiyyətlə, belə ümumi danışsa, nə vaxt faiz dərəcələrini aşağı endirirlər? Faiz dərəcələrini aşağı endirmək, ümumiyyətlə, genişləndirici monetar siyasətin bir alətidir. Burada pul təklifini artırmaq, ümumiyyətlə, tələbi artırmaq üçün olan bir vasitədir. Bəli. Və qlobal iqtisadiyyatda əgər 3 ardıcıl görüşdə FED faiz dərəcələrini aşağı salmışdı bu öncəki 3 ardıcıl görüşdə. Və əsaslandırmışlar ki, qlobal iqtisadiyyatdakı müəyyən qeyri-müəyyənliklər bizim iqtisadiyyatımıza da təsir eləyəcək, qısa xülasə desək. Ona görə bir canlandırmaq üçün, iqtisadiyyatı canlandırmaq üçün faiz dərəcəsini aşağı saldıq. Amma bu növbəti 11 dekabrdakı görüşdən açığı faiz dərəcələrin aşağı salınmayacağını analitiklər daha çox gözləyir, yəni də bir dəyişiklik olmayacağını. Bunun müxtəlif səbəbləri var. Əsas bizim maliyyə tərəfdən baxdığımız bu ABŞ-ın dövlət istiqrazlarının müddəti ilə gəlirliyi arasında göstərən gəlirliyin münasibətlərini göstərən yield curve dediyimiz gəlir qrafiki, gəlir əyrisi qrafiki var. Bu nə deməkdir? Uzun müddətli istiqrazlardan gözlənilən gəlir riskə görə qısa müddətli istiqrazlardan daha yüksəkdir. Dolayısıyla bu qrafik arta-arta, müddət artdıqca gözlənilən gəlir arta-arta gedir. Bunun bu qrafikin tərsi inverted yield curve dediyimiz çevrilmiş gəlir qrafiki. Bu siqnalın bir resesiyanın siqnal göstəricisidir. Yəni əgər qısa müddətli istiqrazlardan gözlənilən gəlir, uzun müddətli istiqrazlardan gözlənilən gəliri keçirsə, bu o deməkdir ki, bazar iştirakçıları müəyyən qədər resesiyanın gələcəyini gözləyirlər və bu bir bazara bir siqnal verir və regulyatorlarda bununla əlaqədar müəyyən addımlar atırlar. Hal-hazırda ABŞ üçün bu inverted yield curve dediyimiz çevrilmiş gəlir qrafiki, belə deyək, qırmızı işıqdan yaşıl işıqa keçib deyə bilərik, yəni müəyyən qədər sabitləşib. Hətta səhv eləmirəmsə, eynidir bu dəqiqə. Həm uzun müddətli istiqrazlardan, dövlət istiqrazlarından gözlənilən gəlirlə qısa müddətlər arasındakı eynidir. Dolayısıyla burada hər hansı bir bazardan resesiya gözləntisi yoxdur. Bu və digər öncü göstəricələr, göstəricilər belə ehtimal eləyir ki, ehtimal proqnozlaşdırmağa imkan verir ki, hər hansı bir faiz dəyişikliyinə gedilməyəcək. Amma yenə də daha əvvəlki illərdə də baxdıqda görürük ki, müəyyən əsaslandırmaya, uzun müddətli və qısa müddətli əsaslandırmaya görə həmin komitə müəyyən qərar verəcək. Yəni, gözləyib görmək lazımdır. Amma ümumiyyətlə, gözlənti, bazarın gözləntisi o istiqamətdədir ki, hər hansı bir dəyişiklik olmayacaq. Bu faiz dərəcələrinin endirilməsi həm də inflyasiya, dolayısıyla tələbi artırdığı üçün, iqtisadi aktivliyi artırdığı üçün inflyasiya da təsir eləyir. Mərkəzi bankın da inflyasiya bilirik, hədəfləmə siyasəti var. Yəni, bütün bunları nəzərə alıb, onlar bir qərar verəcəklər. Bəli, qərar verəcəklər. Əslində, biz Birləşmiş Ştatların Federal Ehtiyatlar Sisteminin qərarlarına diqqət etsək, görək ki, daha çox son dövrlərdə, daha çox iqtisadi
prizmada məsələ yanaşmırlar. Siyasi və qabal iqtisadiyyatda baş verən proseslər fonunda faiz də koridoru və eləcə də faiz dərəcələri də bağlı qərar verir. Və indi sizin də qeyd etdiyiniz kimi gözləntilər indiki halda faiz endirimə getməməklə bağlıdır. Amma təbii ki, qlobal iqtisadiyyatda önəmli bir hadisələr fonunda əgər bir resesiya ehtimalları və bunun Birləşmiş Ştatlar üçün də qeyri-müəyyəni yarada bilmə ehtimalı artdıqca faiz endirimə getmə ehtimalı da artacaqdır. Mən istədim bu məqamda ARB24-ün Almaniyadakı daimi eksperti Təhmasib müəllimlə bağlantı quraq və Təhmasib müəllimin Avropada, Avrozonadakı iqtisadi situasiyanın dəyərləndirməsini eşidək və eyni zamanda Avropadan, xüsusilə Almaniyadan qlobal iqtisadiyyata baxış bucağını öyrənək. Təhmasib müəllim, biz sizi Bakıdan salamlayırıq. Sevməm, salam. Mən də sizi, qonağınızı və bütün bizi izləyənlərə salamlayıram. Təhmasib müəllim, biz məsələyə bilavasitə Birləşmiş Ştatlar və onun əsas problemi olan, iki önəmli problemi olan, daha doğrusu Birləşmiş Ştatlar Prezidentinin iki problemli tərəfdaşı olan, bir Çinlə bağlı olan məsələlər və eyni zamanda federal ehtiyatlar sistemi ilə bağlı gözləntilərini müzakirə etməyə çalışdıq. Elə bu günlərdə Birləşmiş Ştatların Prezidenti Donald Trump Londonda NATO-nun 70-ci ilini belə deyək, o istiqamətdə həyata keçirilən tədbirdə iştirak etdi və bir Londra deklarasiyası imzalandı. Bu London deklarasiyasına keçmədən öncə öyrənmək istərdim ki, bu tədbirdə Avropada keçirildiyi üçün proseslərlə bağlı sizin fikirlərinizi öyrənim, NATO-nun gələcəyi ilə bağlı və cari vəziyyəti ilə bağlı. Eyni zamanda önəmli qərarlar da alındı. Ən azından 1 milyard əhalinə əhatə edən bir coğrafiyada təhlükəsizlik məsələləri ilə bağlı gözlənilənin əksinə situasiya qorunub saxlanıldı, amma fərqli Avropa Birliyi ölkələri, xüsusilə də Fransanın və digər Avropa Birliyi liderlərinin də anlaşılmamaz mövqədən çıxış etməsini də şahid olduq. Sizin fikirlərinizi öyrənmək istəyirdik. Məhz bu kontekstdə sizin müşahidələriniz hansı fikirləri deməyə əsas verir? Bəli, biz NATO-nun son görüşündə, 70 ilə bağlı görüşdə gördük ki, həm Avropa ölkələrinin istiqamətində, yəni onların prizmasından, həm də ABŞ-ın prizmasından məsələyə bir neçə məsələdə fərqli baxış var. Biz bilirik ki, cənab Trumpın timsalında Amerika Birləşmiş Ştatları son illərdə NATO-nun digər üzv olan ölkələrinə o hərbi xərcləmələrini artırmaqla bağlı çağırışlar edib, bir növ təzyiq formalaşdırır və biz buna əks olaraq, xüsusilə də Fransa Prezidenti Emmanuel Macronun timsalında son bir neçə gündə çıxışlar görürük və o çıxışlardan ən məşhuru artıq NATO-nun beyin ölümünün gerçəkləşdiyi ilə bağlıdır və eyni zamanda biz son günlərdə müşahidə edirik ki, Almanya NATO-nun büdcəsinə etdiyi belə deyək ki, yardımı NATO-nun büdcəsinə etdiyi ödəmələri artırıb, artıq paritet olaraq ABŞ və Almanyanın bundan sonraki dövrdə NATO büdcəsinə ödəmələri bir-birinə bərabərləşəcək və bu onu deməyə əsas verir ki, baxmayaraq ki, NATO bir hərbi siyasi ittifaqdır, lakin NATO-nun daxilində, NATO-nun üzvü olan ölkələr arasında baş verən deyək ki, yeni hadisələr, onlar arasındakı münasibətlər eyni zamanda iqtisadiyyata da bir formada təsir göstərir. Yəni, onların iqtisadi münasibətlərinə də təsir göstərir. Son görüşdə biz gördük ki, cənab Trump yenə də öz ənənəvi mövqeyindən çıxış edir və bir növ yenə də digər böyük NATO ölkələri üzərində təzyiqlər formalaşdırır və buna cavab olaraq xüsusilə də Avropa liderləri çalışırlar ki, bir formada öz ölkələrinin mənafeyi baxımından məsələyə fikir bildirsinlər və burada bayaq qeyd etdiyim, deyək ki, Fransa prezidenti timsalındakı sərt mövqe ilə yanaşı, təbii ki, anlaşmanın daha, yəni anlaşma əldə olunmasının və bu məsələnin tez həll olunmasını istəyən tərəflər daha çoxdur ki, bu da həm Almanya kimi iri, deyək ki, iqtisadə sahib bir ölkənin, eyni zamanda digər tərəflərin və eyni zamanda ABŞ-ın bundan sonraki dövrdə belə deyək ki, öz iqtisadiyyatları üçün verə biləcəyi siqnallara təsir göstərəcək. Təhmasib müəllim, sizin təbirinizcə desək, Prezident Trump qeyd etdi ki, bu 2020-ci il seçkilərdən sonra da bu prosesə qayıda bilərlər. Daha sonra isə prosesin artıq imzalanma ərəfəsində olduğu ilə bağlı media məlumatlar yayıldı. Sizin bu barədə fikirlərinizi öyrənmək istərdik. Bir də bu prosesin ümumiyyətlə Avropa bazarlarına
təsirini necə dəyərləndirə bilərsiniz? Bəli, sizin də qeyd etdiyiniz kimi, cənab Trump bu məsələ ilə bağlı bir neçə çıxışlar edir. Demək olar ki, hər gün biz onun bu məsələ ilə bağlı çıxışını, fikirlərini görə bilirik. Xüsusilə də mediada biz onun bu məsələyə yanaşması ilə bağlı hətta fərqli fikirlər görə bilirik. Məsələn, dünənki çıxışında cənab Trump bu belə ki, ABŞ və Çin arasındakı anlaşmanın bundan sonrakı dövrdə hətta 2020 prezident seçkilərindən sonraya qala biləcəyini vurğuladı və qeyd etdi ki, burada hər hansı bir son gün deadline yoxdur. Və bugünkü çıxışında artıq aralarındakı anlaşmanın mümkün ola biləcəyini, birinci fazanın imzalana biləcəyi, anlaşıla biləcəyini qeyd etdi. Və təbii ki, bu məsələ bir növdə onun belə deyək ki, biznesmen keçmişi ilə bağlıdır düşünürəm və bazarların media üzərindən, fikirlər üzərindən çox ciddi təsir göstərə bilir. Və sizin də sualınıza cavab olaraq qeyd edim ki, Avropa bazarları həm Çinin, həm də Amerika Birləşmiş Ştatlarının əsas tərəfdaş, ticarət tərəfdaşı ölkələri kimi, təbii ki, bu bazarlar da bu fikirlərə, bu xəbərlərə reaksiya göstərirlər və həssas reaksiya göstərirlər. Və bugünlə bağlı qeyd edim ki, Bloomberg-in yayımladığı xəbərdə, hətta mənbəyə göstərilməyən bir xəbərdə, ABŞ və Çin arasındakı anlaşmanın birinci fazasının mümkün ola biləcəyi ilə bağlı yumşalma xəbərləri gəldi və bu da Avropa bazarlarına nisbi də olsa müsbət təsir göstərdi və onların nisbi də olsa yüksəlməsi ilə nəticələndi. Lakin mən düşünürəm ki, həm bu gün ərzində, bundan sonraki dövrdə, həm də ümumiyyətlə yaxın günlərdə bu anlaşma üzərindən bir neçə spekulativ fikirlər də səsləndirilə bilər və bu bir növ artıq bazarlara təsir alətinə də çevrilib. Amma düşünürəm ki, bizim belə deyək ki, təhlillər əsasında görürük ki, ABŞ və Çin arasındakı bu anlaşmanın olmaması özləri ilə yanaşı digər bazarlara ciddi təsir göstərir. Xüsusilə də ən ciddi təsiri Avropa bazarlarına göstərir və Avropanın ixracına mənfi təsir göstərir və mən düşünürəm ki, bundan sonraki dövrdə daha öncə də qeyd etdiyimiz kimi Avropa ölkələri onun marağındadırlar ki, bu qeyri-müəyyəni ortadan qalxsın və qlobal iqtisadiyyatın 2020-ci ildə üzləşə biləcəyi o böyük şəkli görə bilsinlər və düşünürəm ki, bu məsələ proseslərə bundan sonra yön verməyə davam edəcək. Məsələn, digər məsələ biz studiyamızın qonağı ilə müzakirə etdik Birləşmiş Ştatların Federal Ehtiyatlar Sistemi, yəni Mərkəzi Bankının faiz açıqlamaları ilə bağlı gözləntilərini. Eyni zamanda mediada Avropa Mərkəzi Bankı ilə bağlı məlumatlar da yayılır. Bildiyimiz kimi, xanım Lagarde əslində yeni bir monetar siyasət yürüdəcəyi ilə bağlı gözləntiləri əvvəlcədən vermişdi. Ancaq hələ ki, konkret bir yeni strategiya ilə bağlı onun əsas elementləri və belə deyək, konturları ilə bağlı informasiya yoxdur. Ortada olan məsələ bununla bağlıdır ki, xanım Lagarde hələ ki, Avropanın fərqli ölkələrinin, xüsusilə də Avrozonadakı maliyyə nazirləri ilə toplantılar keçirir və situasiyanı təhlil edir. Siz necə düşünürsünüz, proseslə bağlı gözləntilər əsas etibarilə nəyin üzərində durmalıdır? Xanım Lagarde öz sərəfinin siyasətini davam etdirəcək, daha soyuqqanlı olacaq, yoxsa daha dinamik bir monetar siyasət yürüdəcək? Bəli, sevinirəm. Sizin də qeyd etdiyiniz kimi, xanım Lagarde hazırki məqamda bir növ gözləmə mövqeyindədir və onu mən xüsusilə qeyd edim ki, xanım Lagarde Avropa Mərkəzi Bankının sədri seçiləndən sonra artıq Avropa bazarlarının, Avropa İqtisadi Quruluşunun Mərkəzi Bankdan gözləntiləri artıb. Yəni, bundan sonra onlar strateji addımlar gözləyirlər və xüsusilə də bu kontekstdə xanım Lagarde Avropa ölkələrinin Avrozona maliyyə rəsmiləri ilə görüşlərini davam etdirir və dünən belə bir xəbər yayılmışdı ki, xüsusilə şimal ölkələri, Avropa ölkələrinin maliyyə rəsmiləri gizli deyək ki, yəni media açıq olmayan görüşlərdə Avropa Mərkəzi Bankından mənfi faiz dərəcələri ilə bağlı tənqidlərini ifadə edib və yeni gözləntiləri olduğunu bəyan ediblər. Xüsusilə də yığımlar üzərində formalaşdırılan təzyiq formasını təzyiqi önə çıxardıblar bu məsələni müzakirə edərkən. Bundan sonraki dövrdə gözlənilən odur ki, dekabr ayı ərzində, yəni bu ilin sonuna qədər Avropa Mərkəzi Bankının xanım Lagarde-ın rəhbərliyində o gözlənilən strateji hədəfləri açıqlaması real görsənmir. Lakin bu qeyd etdiyimiz danışıqlar, müzakirələr və bir növ vəziyyətin dəyərləndirilməsi və xüsusilə də mən qeyd edim ki, 2008 maliyyə böhranından sonra Avropa Birliyi ölkələrinin, Avrozonanın son 3-4 ildə üzləşdiyi məsələlər, problemlər xüsusi əhəmiyyət daşıyır və
Biz bilirik ki, Avropa Mərkəzi Bankının belə ki, monetar siyasətin öncüsü olaraq həll edə biləcəyi bir neçə məqamlar var və Avropa Mərkəzi Bankının gözləntisi də ondan ibarətdir ki, bir bayaq qeyd etdiyim mənfi faiz dərəcələri ilə bağlı tənqidlərə cavabı ondan ibarətdir ki, bundan sonra Avrozona ölkələri ayrı-ayrılıqda hökumətləri iqtisadiyyatı təşviq edə biləcək siyasətləri sürətlə reallaşdıra bilsələr, biz faiz dərəcələrinin bundan sonra mənfidən deyək ki, müsbətə doğru dəyişməsinə baxa bilərik. Təmas bəy, təşəkkür edirik dəyərli informasiyalarınız üçün. Növbəti ticarət günündə görüşmək ümidilə. Sağ olun, salamat qalın. Sağ olun. Belə, biz Avropa bazarlarında, xüsusilə də Avropa iqtisadiyyatında baş verən hadisələri elə yerindəcə müşahidə edən ekspertlə dəyərləndirdik. Digər bir önəmli məqam Avropa iqtisadiyyatındakı qeyri-müəyyənliklə bağlıdır. Bu qeyri-müəyyənliyin əsas indikatorlarından biri də Brexit ətrafında cərəyan edən hadisələrlə bağlıdır. Siz necə düşünürsünüz? Burada yaranmış situasiya təkcə Avrozona perspektivindən yox, ümumiyyətlə qlobal iqtisadiyyat perspektivindən hansı gözləmə mövqeyində olmamızı şərtləndirir? Bəli, 12 dekabr seçkiləri çox önəmlidir. Bəli. Bu baxımdan. Hətta ən son açılan seçki anketləri mühafizəkarların müəyyən qədər önə çıxdığını, daha çox önə çıxdığını və bunun nəticəsində də fondların, investisiya fondlarının alışları daha da artırdığını, dolayısıyla həm iqtisadi aktivliyi müəyyən qədər artdığını və sterlingin də, funtun da buna görə dəyərləndiyini görürük. Hətta dollara nisbətən 1,3 səviyyəsinə çıxıb. Bunlar hamısı müsbət siqnallardır. Hı-hı. Amma ümumiyyətlə götürsək, bəli, qeyri-müəyyənlik davam edir. Bu qeyri-müəyyənliyin iqtisadiyyata təsiri, maliyyə bazarlarına təsiri birbaşadır. Və həm bu 12 dekabr və daha sonra 30 yanvar qərarları bu qeyri-müəyyənliyə müəyyən qədər açıqlıq gətirəcək. Ümumiyyətlə, bu təmas mənim də qeyd etdiyi kimi Avropa Mərkəzi Bankı Avropadakı maliyyə məsələlərini təkrar yenidən gündəmə gətirir. Xanım Lagarde yeni bir monetar siyasət formalaşdırır. Avropa Mərkəzi Bankı belə deyək, qeyri-simmetrik inflyasiya hədəfləməsi həyata keçirir, siyasəti yürüdürdü. Yəni inflyasiya hədəfləməsində sadəcə düşəndə artanda endirmək istiqamətində fəaliyyət həyata keçirdirdi və bu bazarlara müəyyən qədər qorxu verirdi belə deyək. Və bunun müəyyən qədər bu dəyişiklikdən sonra xanım Lagarde necə bir dəyişiklik eləyəcəyi, bu bazara müəyyən yəni müsbət bir dəyişiklik edərsə rahatlama verəcəyini gözləmək. Əslində mən bu istiqamətdə biraz fərqli düşünürəm. Düşünürəm ki, xanım Lagarde-ın rəhbərliyi dönəmində də sərəfi olan Mario Draghi-nin siyasətini bir növ davam etdirəcəkdir. Düzdür, monetar siyasətin iqtisadi inkişafa istiqamətlənmiş prioritetlərini də ön plana çıxaracaqdır. Bir fərq hiss olunacaqdır. Ancaq ümumi strateji xətt Avropa iqtisadiyyatının xüsusilə də Avrozona perspektivindən sabit saxlanma gərəksinimini ortalığa qoyur. Elə söhbətimizin bu məqamında mən istərdim ki, IRB24-ün İstanbuldakı daimi eksperti Rahim bəylə bağlantı quraq və Rahim bəylə bir də İstanbul birjasından baxışı nəzərdən keçək. Rahim bəy, biz sizi Bakıdan salamlayırıq. Ben de sizi İstanbul'dan selamlıyorum. Can Azərbaycan halkına, IRB24 tamaşaçılarına ve size selamlarımı yolluyorum. Rahim Bey, yəqin ki bizi izleyirdiniz. Gündem madde değişmir global iqtisadiyyatda. Global iqtisadiyyatın 1 və 2 nömrəli oyuncuları arasındakı münaqişə, hətta mən deyərdim ki, bəzi məqamlarda sövdələşmə, sülh, bütün hallarda qlobal iqtisadiyyata bu və digər şəkildə təsir göstərir. Necə düşünürsünüz, Birləşmiş Ştatlar, Çin arasındakı bu gərilim və potensial ticarət anlaşmasının birinci fazası ilə bağlı gözləntilər nələrdən ibarətdir? Bazalara hansı istiqamətdə öz təsirləri ilə yadda qaldı? Şunu belirtelim. Son 2-3 gündür Trump hər zaman olduğu gibi vergi silahını, gümrük vergiler silahını çekti. Tarifeci deniyor artık ona, tarifeci başkan. Brezilya ve Arjantin'le başladı, Fransa ile devam etti, Türkiye'de vardı biliyorsunuz onun içerisinde. Ardından da Çin'le biz, hani bu son bir tarih yok, bu her tarih olabilir, seçim sonrasına da kalabilir şeklinde bir söylemde bulundu. Bu söylem tabii piyasaları da biraz moralleri bozdu, risk iştahını bozdu.
Amma gələn haberler el altından haber ajanslarına sızdırılan bilgilere göre bu söylemler Çin tarafından da benzer bir söylem vardı. Çünkü biliyorsunuz 2 gün önce özellikle Global Times gazetesi, Çin'de yayınlanan İngilizce bir gazete, orada ticaret görüşmelerine yönelik olarak işlerin iyi gitmediği, tehditle altında bulunduğu yazmıştı biliyorsunuz. Bütün bunlar bir araya gelince de tabii moraller bozulmuştu ama bugün öğleden sonra piyasalara her ne kadar bu tip söylemler olsa da Çin'le Amerika'nın anlaşmaya yakın olduğu yönünde bir haber sızdırıldı. Zaten şöyle de düşünülebilirdi. Ben sabahleyin de yine İşgüzar Seher programına katıldığımda şunu belirtmiştim. Bunu belki anlaşma öncesi rakiplerin son bir kez birbirinden bir şeyler koparma, biraz daha bu anlaşmada elini güçlendirme şeklinde son salvoları olabileceğini söylemiştim. Belki de böyledir, belki de farklıdır ama sonuçta bu haberle beraber bu karşılıklı açıklamaların, hem Çin hem Trump tarafından yapılan karşılıklı açıklamaların birinci faz anlaşması imzalanmadan önceki son kozlarını oynamaları şeklinde yorumlanabilir. Ben de kişisel olarak böyle yorumluyorum. Ama bütün bunlar şunu gösteriyor ki, biliyorsunuz aslında ikinci faz, üçüncü faz, bu teknoloji, fikri, mülki haklar, önemli olan tabii bunlar, yani teknoloji savaşları, yani bu zaten bu iki ülke arasındaki savaşların ismi ticaret savaşı ama geri planda aslında teknoloji savaşları olduğunu şeklinde zaten yorumlayan çokça analist var biliyorsunuz. Dolayısıyla bu ikinci, üçüncü fazlar önemli olan. Anlaşılıyor ki ilk faz anlaşma imzalansa bile bundan sonraki süreçte her şey güllük gülistanlık olmayacak. Kaldı ki biz anlaşmaya yakınız ilk anlaşmaya yakınız dendiği zamandan itibaren yaklaşık 3 ay geçiyor Trump'ın biliyorsunuz. Yani en az 2 ay geçiyor. Ve o gün bugündür dün açıklamasında ya çok da önemli değil, son tarihimiz yok bizim, seçimden sonra da olabilir şeklinde açıklama yaptıysa eğer bu iş çok uzun uzar, çok uzun sürer. Rahim bu Bey, böyle anlaşılıyor. Buyurun lütfen. Rahim Bey, çok maraqlı bir məqama toxundunuz. Qeyd etdiniz ki, Trump əslində bu ticaret aletleriyle, nəinki Çin'le, ümumiyyətlə dünyanın bütün iqtisadiyyatlarıyla bu ve diğer şekilde təhdid edici retorikada mübarizə aparır. Elə dünən medianın ana gündem maddelerinden biri de Fransa ile mümkün ticaret konfliktinden bağlı oldu. Ve bildiğiniz üzere Macron Fransa'daki Birleşmiş Ştatlara mənsub Google, Apple, Facebook, Amazon kimi nəhəng internet belə deyək, şirkətlərinə %3%lik bir verginin tətbiq ediləcəyi ilə bağlı məsələni qaldırdı. Bu son dövrlər internet, xüsusilə də yüksək texnologiyalar sahəsində fəaliyyət göstərən şirkətlərə qarşı müzakirə obyekti olan bir məsələ idi ki, Macron bunu cəsarətlə artıq tətbiq etmək ərəfəsindədir. Amma dərhal Birləşmiş Ştatların ticarət təmsilçisi Robert Lighthizer tərəfindən sərt reaksiya verildi və bəzi idxal məhsullarına, Fransadan idxal məhsullarına %100-ə çatan bir gömrük vergisinin tətbiq ediləcəyi ilə bağlı bəyanat yayıldı. Bu, təqribən 2,4 milyard dollarlıq bir əmtə və xidmətləri özündə əks etdirir. Evet. Söhbət belə deyək, spirtli içkilərdən, şəraplardan, pendir, əl çantası, müxtəlif tekstil məhsulları və digər diapazonluqda məhsulları əhatə etdi və bir sürü də xidmətlər bura daxildir. Necə düşünürsünüz bu yeni münaqişə predmeti qlobal iqtisadiyyatda hansı effekt yaradacaqdır? Bundan sonra digər ölkələr də Birləşmiş Ştatların internet nəhənglərinə, texnologiya nəhənglərinə analoji vergi rüsumlarının tətbiq edilməsini tətbiq edə biləcəklərmi? Bu da yine teknolojiyle ilgili Seymur Bey. Hı. Biraz dönüp bakıldığında Fransa ne yapmıştı? Dijital hizmetler vergisi getirmişti. Türkiye'de evet, biliyorsunuz 2 hafta önce benzer bir yasayı Türkiye'de yasalaştı. Hı. Türkiye'de özellikle bunların çoğusu bu uluslararası devlerin Google, Amazon, YouTube, Facebook, Twitter, Facebook. Evet. Dolayısıyla bunlara Amerika diyor ki, evet bunları ben, yani Trump diyor ki bunları ben de sevmem, çok benim için de yaramaz çocuklar ama bunlara vergi uygulanacaksa, bunlar dövülecekse ben döverim.
siz karışmayın diyor. Kısaca benim şirketlerim diyor. Ha bunlara karşı siz eğer vergi uygularsanız bunun karşılığını bulursunuz diyor. Kısacası bu. Hani bu verdiği mesaj bu. Türkiye için de zaten o haber içerisinde Türkiye için de Amerikan şirketlerin aleyhine olup olmadığı araştırılacaktır, bakılacaktır oraya diye bir biliyorsunuz cümle var. Dolayısıyla Türkiye'nin attığı adıma karşı da belki benzer bir karşılık gelecektir Fransa'ya yapılan gibi. Görülen şu, Amerikan Ticaret Temsilcisi Lighthizer'ın konuşmasından da anlaşılan şu, eğer Fransa, Türkiye bunun karşılığında diyelim ki Fransa'nın işte 2,5 milyarlık ürününe vergi geldi. Fransa bunun karşılığında vazgeçmedi bu vergiden ya da artırdı vergiyi. Amerika daha fazla üzerine gidip daha fazla artıracak gibi duruyor. Yani bu sonuçta şunu söylüyor, benim şirketlerime dokunamazsınız. Benim şirketlerimi ben vergilerim. Uluslararası alanda vergi kaybı olsa da bunu siz çok üzerine gitmeyin bunların. Bunun üzerine gidersek biz gideriz. Buradan kazanç elde edilmesi gereken kazanç varsa teknolojiyi ben hakim olduğum için, teknolojiyi ben yarattığım için, ona hava ben sahip olduğum için benim şirketlerim kazanacaktır. Size de vergi verir vermez. Çok önemli değil. Kısacası yani böyle anlaşılır şekilde anlatırsak herhalde bu. Benim anladığım bu en azından. Bunu anlatmaya çalışıyor. Bu da işte ne kadar bu Çin'le teknoloji savaşlarının aslında neden yapıldığının da bir göstergesi de olabilir bu aslında. Yani sadece Çin'e karşı, yani Çin evet siyasi hegemonyasına karşı yürütüldüğü söyleniyor bu savaş, ticaret savaşları vesaire ama Fransa'ya karşı da yapıyor ya da Türkiye'ye karşı da yapabiliyor. Burada Trump'ın yaptığı tek şey işte Arjantin ve Brezilya'ya niçin çelik ve alüminyum vergi getiriyor? Diyor ki bu ülkeler para birimlerinin değerini çok düşürüyor. Bu düşürdükleri için benim çiftçim çok zarar görüyor. Bunun için ne yapacağım ben? Çelik ve alüminyuma vergi koyacağım diyor. Yani sonuçta benim ülkemin şirketlerine ve benim vatandaşıma zarar verirseniz ekonomik olarak bunun karşılığını ben veririm diyor. Kesinlikle bu anlamda korumacı tam da Trump'a göre belki bir politikayı uyguluyor diyebiliriz Sevim Bey. Rahim Bey son olarak çok kısaca olarak Birleşmiş Ştatlar Prezidenti Donald Trump ilə Türkiye Cumhuriyeti'nin Prezidenti Recep Tayyip Erdoğan arasında son günlər görüşmə trafiki də artır. Bildiyiniz üzərə NATO'nun 70 illik toplantısında da bir görüş oldu. Bu görüşün Türkiyəyə yönəlik açıqlamalar hissəsini də bağlı fikirlərinizi öyrənmək istərdim. Yəni iki ölkə arasındakı münasibətlərdəki vəziyyət nələrdən ibarətdir bu üst səviyyə görüşlər çərçivəsində? Evet, aslında yani Türkiye'ye yönelik Donald Trump herhangi bir kişisel olarak kötü herhangi bir tweetini de görmedik. Hı. Ta yani çok çok eskilerden onların ekonomilerini mahvederim şeklinde bir tweeti vardı biliyorsunuz o hatırımızda ama daha sonrasında Erdoğan'la anlaştıktan sonra herhangi bir Türkiye'ye yönelik kötü bir şey söylediğini görmedik, duymadık ve aynı şeyi Londra'da da devam ettirdi ve bu da piyasalara da yansıması oldu. Ne dedi? Dedi ki yani Türkiye evet NATO özellikle Macron biliyorsunuz Türkiye'nin NATO dururken niye başka yerden silah aldığı işte Suriye konusunu vesaire gündeme getirdi. Buna karşılık Trump dedi ki ya yok Türkiye öyle değil yani Türkiye zorunlu kaldığı için Rusya'dan S-400'leri aldı. İşte Suriye'nin kuzeyine yönelik olarak da hani oturup anlaşalım bir konuşalım dedi. Orada da yumuşatma siyasetini güttü. Dolayısıyla bu anlaşılıyor ki buradan anlaşılıyor ki yani buradan yola çıkarak özellikle şimdi biliyorsunuz hem Amerika'da temsilciler meclisinden geçen bir yaptırımlar, yasa tasarısı var. Bunun meclisten geçmesi ya da imzalanması konusunda Trump'ın hala Türkiye'nin yanında olduğunu gösteriyor. Bu da piyasalarda böyle algıladığı için zaten hem dolar Türk lirasına hem Borsa İstanbul'a olumlu yansıdı. Özellikle Borsa İstanbul'da son iki gündür çok önemli çıkışlar var biliyorsunuz, yükselişler var. Dün akşam saatlerinde biraz Macron'un çıkışıyla hafif satıcılı seyretti Borsa İstanbul ama dediğim gibi Trump'ın özellikle çıkışı çok olumlu etkiliyor Borsa İstanbul'u. Diğer taraftan tabii enflasyon çok beklendiği gibi geldi. 0.38 aylık artış yıllıkta da 10.58 11 civarına çıkması bekleniyordu. Baz etkisiyle beraber geçen seneki çünkü Kasım ayında eksiydi enflasyon bu sene artı geldiği için baz etkisiyle biraz yükselmiş gibi göründü. 8.55'ten
Təşəkkür edirəm Rahim bəy. Bu enflasyon və büyümənin də etkisiylə biraz iyiləşdi Türkiyədə durum. Həm Borsa İstanbul'da hem TL'de onu vurgulamak istedim Sevim Bey. Ben teşekkür ederim. Teşekkür ederim. Növbəti ticaret gününündə görüşmək ümidi. Sağ olun, salamat qalın. Belə, əslində, həm Birləşmiş Ştatlar kontekstindəki məsələlər bizə ciddi bir qeyri-müəyyənliyin olduğunu göstərir. Həm də digər iqtisadiyyatlar, yəni yüksələn iqtisadiyyatlarla bağlı gözləntilər də bizdə fərqli deyil. Yəni orada da bir ciddi problemlər var. İstər Türkiyə iqtisadiyyatında, istər Avrozonadakı önəmli iqtisadiyyatlarla bağlı. Son olaraq çox qısaca sizin fikrinizi öyrənmək istərdim. Bu qeyri-müəyyənlik fonunda investorlar daha çox hansı istiqamətlərdə yatırımlar etməlidirlər və o güvənli liman nədən ibarət olmalı? Ümumiyyətlə, qlobal bazarda qeyri-müəyyənlər əlbəttə yaxşı bir hal deyil, amma qlobal investorlardan bu qeyri-müəyyənliyi sevən investorlar qrupu var belə deyək. Onlar riskli regionlarda investisiya eləyib daha yüksək gəlir əldə etmək istəyirlər. Dolayısıyla güvənli liman hansıdır? Sizin? Güvənli liman konkret bir şey demək olmaz, amma əlbəttə qızıl və törəmə alətlərə müəyyən qədər hec eləmək olar, risklərdən qorunmaq olar. Qızıl uzun müddətdə gəlir gətirir, itirmək imkanı yoxdur, amma qızıl həmişə hər zaman dediyimiz bu əmtəədir. Onun maliyyə alətləri kimi dividend, kupon ödəməsi kimi xüsusiyyətləri yoxdur. Sadəcə qiymətinin artışından gəlir əldə eləmək olar. Amma uzun müddətdə bəli, ona güvənmək olar qızıldan. Təşəkkür edirik sizə də dəyərli fikirlərinizi bölümümüzlə bölüşdüyünüz üçün. Növbəti proqramımızda görüşmək ümidilə. Sağ olun, salamat qalın. Belə hörmətli izləyicilər, biz bugün gün ərzində qlobal iqtisadiyyatda baş vermiş hadisələr və bu hadisələrin bazarlara yansımalarını şərh etməyə çalışdıq. Xüsusilə də fond və əmtə bazarlarındakı cari vəziyyət və bundan qaynaqlanan gözləntiləri təhlil etdik. İndi isə sizə sağ olaşırıq. Növbəti görüşlərdə görüşmək ümidilə. Sağ olun, salamat qalın.